Əlbəttə ki, Rusiya silahlı qüvvələrinin adı sülh məramlı qoyulsa da, Qarabağda bir mandatı yoxdur. Və o mandatın olmaması Rusiyanı sıxır. Qeyri-müəyyənlik var. Ortalıqda yalnız 3 dövlət başçısının bir bəyanatnaməsi var. Heç parlamentdə də təsdiq olunmub. Heç bir beynəlxalq hüquqi adəti yoxdur məsələni. Heç bir beynəlxalq öhdəlik də yaratmır. Belə bir sənəd var ortalıqda və çox da qısa bir sənəddir yemək onlar ki, əksər məsələləri reglamentləşdirmir həmin sənəd. Və ona görə Rusiya istəyir ki, orada uzunmüddətli iştirakının hüququ bazası yaransın. De facto onlar bir situasiya yaradıblar, de facto. Baxın. Deməli, bu ötən bir neçə ay ərzində Rusiya ona nail olub ki, 10 noyabr üçtərəfli bəyanatını özünə sərf eləyən formada artıq həyata keçirdi. Yeni bir reallıq yaradıb, yeni bir status quo yaradıb. Və həmin bu yeni reallığa görə üçtərəfli bəyanatda yazılsa da ki, Erməni silahlı qüvvələri həmin əraziləri tərk etməli idi, onlar tərk eləmiyiblər və Rusiya sülh məramları buna göz yumublar. Bununla da o üçtərəfli bəyanatı pozublar. Biz 5 kilometr sərhəddimizin Azərbaycanın suverenliyindən çıxarılmasına nail olublar. Biz demişik ki, bu dəhlizdən sən gəl get. Deməmişik ki, Biz sərhəddimizin 5 km-də suverenliyimizi kiməsə vermişik. Biz bunu deməmişik. Ona görə də hesab elirəm ki, bu məsələdə də onlar özləri bir reallıq yaradıblar. Və eyni zamanda faktiki Rusiyanın belə deyək də orada elə bir e, hökmətini qurublar ki, yerli hökmətini qurublar ki, Qarabağda bütün işlərə rəhbərlik eləyirlər. E, dil dolaşıb düzü deyər prinsipi ilə Lavrov axırıncı mətbuat konfransında dedi ki, Qarabağ Rusiya sülh məramlarının məsuliyyətində olan bir zonadır, bölgədir. Yəni niyə sənin məsuliyyətində olur? Sən orada sülh məramlısan. Mənası nədir? İki tərəfin arasında duracaqsan ki, onlar bir-birinə atmasın. Amma sən o bütün bölgəyə niyə məsuliyyəti öz üzərinə götürürsən ki? Deməli yeni bir situasiya yaratmaq istəyirlər və bunların hamısını qanunləşdirmək istəyirlər. İstəyirlər ki, reglamentləşdirilsin. Azərbaycan hakimiyyəti də görünür hər halda birbaşa açıq publik Rusiya ilə mübahisə eləyə bilməsə də, amma hər halda bütün bu neqativ Azərbaycanın zərinə olan məqamların rəsmiləşdirilməsinə də tələsmir. Çünki axı Azərbaycan hakimiyyəti milli maraqlar öz yerində, hakimiyyət özü də pis vəziyyətə düşür axı. 10 Noyabr səadişin İlham Əliyev xalqımıza necə təqdim eləyib? Deyib ki, Ermənistan kapitulyasiyanı qəbul edib. Diyib ki, Erməni silahlı qüvvələri Azərbaycanlandan çıxacaq. Diyib ki, Azərbaycanın ərazisi bütövlüyü tam təmin olunub. Diyib ki, problem həll olub, tarixdə qaldı artıq. İndi məlum olur ki, yox, elə deyil. İndi məlum olur ki, Xan Kəndi, Xocalı başda olmaqla Qarabağın əksər ərazilərində həmin Erməni silahlı qüvvələri yenə də vəziyyəti idarə eləyirlər. İndi məlum olur ki, onların o oyuncaq respublikaları hələ də qalır bayraqları ilə Rusiya sülh məramlıları onları özlərinin tərəfdaşı sayır. Rusiyanın Müdafiə Nazirliyinin bütün sənədlərində, xəritələrində Dağlıq Qaraqabax Respublikası kimi göstərilir onlar. Bəzən danışıqlarında, hətta bu yaxınlarda sosial şəbəkələrdə yayılmışdı sülh məramlarının rəhbərlərindən biri arsaq deyir. Bütün bunların hamısını biz görürük, cəmiyyət də görür. Məyəri gəlmişkən, cəmiyyətin bunu görməsinin bir sübutu bu günlərdə çıxdı ortalığa. Mən haşiyə çıxıb bu barədə məlumat vermək istəyirəm. Hərçənd ki, xüsusilə də YouTube tamaşaçıları yəqin xəbərdardır. Azadlıq Radiosu bu günlərdə çox maraqlı bir sorğu keçirmişdi. Sual bundan ibarət idi. Dağlıq Qarabağ münaqişəsi həll olundumu? Variantlar var idi. Bəli, tam həll olundu, qismən həll olundu, həll olunmadı, hələ bunu demək tezdir, mən siyasətə qarışmıram. Müxtəlif variantlar var idi. Və mən dəqiq onu müşahidə etdim, mənə bu barədə ətraflı və dəqiq məlumatlar veriblər ki, hökumətin tərəfindən 10 minlərlə trol bu səs vermiyə, bu sorğuya cəlb olunmuşdu. Çünki hökumət buna çox prinsipiyal məsələ kimi baxırdı ki, biz bir halda ki, yalandan da olsa demişik ki, bu problemi tam həllinin tapıb, xalq da buna inanmalıdır. Amma bu qədər 10 minlərlə trolun iştirakına baxmayaraq, 100 min nəfərdən artıq adam iştirak edib bu sorğuda və onların içində əlbəttə ki, problem həll olundu, qismən həll olundu, hələ buna cavab vermək çətindir, zaman lazımdır deyənlər də var, amma çoxunluğu deyib ki, problem həll olunmadı. Baxın. Bax bunu Milli Şura, Xalq Təfəsi, Əli Kərimli, başqa bir fərd, şəxs bəyan eləmir. 100 min nəfərdən artıq Azərbaycanlıların iştirak etdiyi sorğuda əksəriyyət deyir ki, "Yox, təəssüf ki, həll olunub başa çatmayıb məsələn. Hərbi zəfərimiz var, bunu heç kim şüpheləndirmir. Heç kim şüpheləndirmir və yeri gəlmişdən orda əslində ən böyük zərbələrdən birini İlham Əliyev və öz müavini, Yapdaçı müavini Əli Həsənov vurdu. O dedi ki, bir neçə günə Azərbaycan ordusu bütün Qarabağı silahlılardan, ermənilərdən, erməni silahlılarından təmizləyə bilərdi. Amma uzaq görən prezidentimiz Putin'in sözünü yerə salmadı və ona görə də ordunu dayandırdı. Və əvəzində Putinun nüfuzu qalxdı. Amma o da sağ olsun bizə boştu qalmadı. O da görünür hansısa jestlər eləyib Azərbaycan hakimiyyətinin lehinə. Və maraqlıdır, bu adam buna görə nə cəzalanmadı, nə təqsirə olunmadı. Yaxşı sədrinin müavinidir. Deyir ki, 1-2 günə Azərbaycan ordusu bütün Qarabağı erməni silahlı dəstələrindən təmizləyəcəkdi. Amma Putin dedi və Putinun sözünü yerə salmamağa görə İlham Əliyev ordunu da dayandırdı. Baxın, bunu da biz demirik. Bunu da həmin Yapcədərinin müavini deyir. Keçmiş baş nazirin müavini deyir. Nəyi vurğulamaq istəyirəm? Burada hökumətin marağı var ki, heç olmasa həmin bu mandatın təsdiq olunmasında problemin bizim xeyrimizə həll olunması üçün nə isə bura əlavə eləyə bilsinlər. İctimai rəyin baskısından istifadə eləsinlər, Türkiyənin mövqeyindən istifadə eləsinlər. Hardasa bu mandat müəyyənləşdirilmək ərəfəsində nə səhəc olmasa, mən belə müşahidə edirəm ki, yəqin ki, daha çox indi Azərbaycan hökuməti Laçın dəhlizinin üzərində bizim sərhəd, gömrük nəzarətinin qurulmasına təsir eləmək istəyir. Tək ki eləsinlər, tək ki elə bizim çıxışlarımızdan, tək Azərbaycan xalqının bu mövqeyindən istifadə eləsinlər və Laçın dəhlizinin üzərində Azərbaycan Dövlət sərhədçilərinin nəzarəti qurulsun. Yəni yenə də olsun Rusiya sülh məramlarının nəzarətində. Yenə də Ermənlər gəlib-getsinlər, orada deyil problem. Amma Azərbaycan sərhədçiləri və kömürlükçüləri bizim həmin o sərhədliyimizin suverenliyini təmin etəsinlər. İndi ona görə də əslində burada Azərbaycan tərəfinin də həmin o mandatın müəyyənləşdirilməsi ilə bağlı çoxlu iradələri var və ya olmalıdır. Və yeri gəlmişsən. Bizim bu danışıqlarımız həm də hökumətə onun məsələsi idi ki, bir halda ki bu məsələ müzakirə olunur, Azərbaycan xalqına, müxalifətin ortaya qoyduğu vətənpərvər mövqeyə, Türkiyənin dəstəyinə və Azərbaycanın konstitusiyasına istinad eləyərək, heç olmasa tam olmasa da müəyyən bir məqamlarda Azərbaycanın suverenliyinin Qarabağ üzərində təmin olunması üçün həmin o mandat razlaşmasına Nələrsə əlavə edilməlidir, nələrsə dəqiqləşməlidir. Necə ola bilər axı? Biz bütün Azərbaycanın ərazisindən Qarabağdakı separatçılara və Ermənistan'a yol verəcəyik. Onların Rusiya və İranla dəmir yol əlaqələrini təmin eləyəcəyik. Amma onlar oradan ora Ağdərə-Kəlbəcər yolunu açmaq istəmlər. Necə olur bu? Kommunikasiyanın açılmasıdsa, kommunikasiyanın açılmasıdsa Kommunikasiyanın açılması hamiya eyni dərəcədə şamil olunmalıdır. Yeri gəlmişcəm, mən bir məsələnin altını çizim. Həmin o, kommunikasiyaların açılması cəmiyyətə elan olunanda mən dərhal dedim ki, burada heç də ən çox qazanan tərəf Azərbaycan deyil ha. Bu yaxşıdır, qulağa da poş gəlir. Xüsusən Naxçıvanda çətin vəziyyətdə yaşayan bizim soydaşlarımızın da ürəyi şadlanır dərindən, bəlkə fərqinə çox varmadan ki, aha bizim Zəngiləndən dəmir yolumuzda olacaq, Şotça yolumuzda olacaq, Azərbaycanla Bakıya gediş-gəlişimiz asanlaşacaq. Elə eyni zamanda Azərbaycandan da Naxtşivanə. Bunlar hamısı qulağa xoş gələn şeylərdir, amma biraz dərin analiz eləsək kim budur bu məsələdə? 1. Biz o, Mgri-dən Naxtşivanə dəhlizini almışıq. Nəyin müqabilində? Laçından öz torpağımızdan Qarabağdan Ermənistanə verdiyimiz dəhlizin müqabilində 65 km uzunluğunda 5 kilometrində dəhriz vermişik biz. Əvəzində də qırx üç kilometr uzunluğunda, enin hələ bilmirəm, indi qalıb rusların insafına. Bizə də bir yol verəcəklər ki, Naxçıvana gedək. Əslində belə olub da məsələ. Amma sonradan onu genişləndirdilər. Deməli bizim üzərimizə qoydular ki, biz bütün Azərbaycanı Ermənistan üçün su yoluna döndərməliyik. Burdan onların təhlükəsizliyini təmin eləməliyik ki, həm Ermənistana buradan yüklər daşınsın, sonra Naxçıvan üzərindən İran dəmir yolu bərpa olunsun. Bunlar axı yox idi birinci mərhələdə. Və yerə gəlmişkən Rusiya mətbuatının özündə də bunu Rusiya və Ermənistanın uğuru kimi yazırlar. Azərbaycanın yox. Yaxşı, bu qədər Rusiya və Ermənistan bu kommunikasiyanın açılmağından qazanır. Biz nəyə görə təzədən o Murovdan yol çəkmək məcburiyyətindəyik? 190 kilometr yeni yol. 12 kilometr Murovun altından oradan tunel qazmaq. Bilirsiz nə qədər pula başa gələcək bu. Demək olanda asandır. Adamın ürəyi ağrıyır. Sosial şəbəkələrə baxırsan, gündə bir qazi qalıb orada köməksiz. Siz görmürsüz bunu? Mən görəndə şəxsən ürəyim ağrıyır. Necə ola bilər axı? 3 ay bundan qabaq şücaətinə, nə qeyrətinə, heyrətlə baxdığımız, bağrımıza basdığımız adamlar indi gəliblər, qalıblar köməksiz. Onlara kömək eləməyə pul tapılmır. Dünənləri mənim səhifəmdə də yayılıb. Bir qazının atası deyir ki, mənə xəstəxanada deyirlər ki, get, hara istəsən şikayət elə. İndi mən məcbur qalmışam özəl xəstəxanada övladımı müalicə elətdirirəm öz hesabıma. Sığorta pulu da vermirlər. Çox adama sığorta pulu verməsinlər deyə onu əlil yazmırlar. Biz onu da gördük, hətta şəhidə şəhid yazmaq istəmirdilər ki, ona sığorta pulu verilməsin. Vetrana veteran yazmaq istəmirlər ki, ona sonra o 80 manat müavinət verilməsin. Və bu vəziyyətdə Biz 190 kilometr təcəll yol çəkməliyik Kəlbəcərə. 12 kilometr tunel qazmalıyıq. Nəyə görə Ağdərədən qəşəng yol var da? Niyə o yol işləmir? Niyə bu məsələlər həmin o mandatın müzakirəsində öcərlini tapmamaldı? Mən həm də ona görə deyirəm ki, Azərbaycan hökuməti həm də bizim mövqeyimizə, xalqın ictimai rəyin mövqeyinə istinad edib tələb eləsin. Biz nəyə görə orada yol çək, burada yol çək? Bunun hamısı puldur. Kimdən kəsilib o pullar? Azərbaycan xalqının o qədər dərdi səri var ki. Şuşaya da yol var, Kəlbəcərə də yol var, Laçına da yol var. Niyə o yollar biz istifadə edə bilməyək? Niyə ermənlər üçün bütün yollar tay-bata açıq olmalıdır? Bütün Azərbaycandan Qusar'dan Zəngilana qədər basa-basa gəlib keçib istediklərini edəcəklər. O cümlədən burdan Bərdə, Ağdam, Xankəndi üzərindən bunlar üçün yollar çəkiləcək, bütün yollar açıq olacaq, amma bizə lazım olanlar açılmır. Bax, bu məsələlərin hamısı O mandat müzakirələrində bizim tərəfimizdən qaldırılmalıdı. Mən sizin sualınızdan açıq bir balaca sui-istifadə etdim. Bağışlayın Sevinc xanım. Bu məsələlərin mesajını vermək istiyirdim. Xüsusilə hökumətə çatdırıram bu mövqeyi. Bu məsələlər bizim halal haqqımızdır. Təpərrür olmaq lazımdır və həmin o mandat müzakirələrində bu məsələlərin detallı şəkildə həllində nail olmaq lazımdır. Və bu sualla nə qədər bir məsələni də vurğulamaq istəyirəm. Bizim xalqımızın xəbəri olsun. Rusiyanın mətbuatında və ekspert dairələrində çox açıq şəkildə müzakirə olunur ki, biz necə eləyək ki, Azərbaycan indiki razlaşmalardan imtina eləməsin, nə vaxtsa Rusiya sülh məramlarını oradan çıxarmaq fikrinə düşməsin. Hətta onu da bəziləri deyir ki, Ermənistanın hərbi cəhətdən məğlub edilməsinə imkan verdiyimizə görə bizim haqqımızı ödəsin. Və bunları eləməsə, bizim B planımız olmalıdır. Bax bunu açıq müzakirə edirlər, xəbəriniz olsun. Əlbəttə belə şeyləri Rusiyanın dövlət başçısı, xarici işlər naziri danışmır. Amma həmin o hökumətə yaxın olan ekspert dairələrində və hökumətə yaxın olan mediada bunu müzakirə edirlər. Və orada çox açıq şəkildə, məsələn, müzakirə edirlər ki, Ermənistanı necə biz gücləndirə bilərik? Necə eləyə bilərik ki, Ermənistanın təzədən bir hər bir revanş imkanı olsun. Əlbəttə mən başa düşürəm ki, hazırki şəraitdə açığı bunu təsəvvür eləmək çox çətindir. Ruhən Erməni ordusu məğlub olub, darmadağın olub. Demoqrafik baxımdan bizdən 3-4 dəfə azdılar. Bunu istənilən halda aradan qaldırmaq mümkün olmayacaq. Bizim pulumuz çoxdu, silahlanmamız üstündü. O bu da bu faktor da var. Türkiyə faktoru var ortalıqda. Çox şükürlər olsun ki, ona görə Ermənistanın güya indi bu dağılmış ordusunun yerində Bizə qalib gələcək bir ordu yaradacağı bu gün üçün real görünmür. Amma heç vaxt düşməni, rəqibi görək çox kiçimsəməyəsən. Onun çox kiçik qiymətləndirməyəsən. Ona görə mən sizi və hökuməti həm də xəbərdar eləyirəm ki, Rusiyanın hökuməti axı başqa, başqa şeylə qarışıqdır. İndi hökumət onun haındadır ki, Əl-Kəriminin ictimai aslarla mühafizəsinə daha 2 maddə ilə cinayət işi açılsın. Axecp rəiyətiyyətinin daha bir neçə üzvü İstinfağa cəlb olunsun. Orda azad olmalı olan qanunvericilik əslində təkmilləşib, hamıya şamil olub ki, həbs müddəti azaldılmalıdır, amma Xalq Cəfətinin Rəiyət Heyətinin üzvü Aqil Əli Məhərrəmə bu şamil olunmur. Belə-belə şeylərlə də daha çox təəssüf ki, məşğuldudlar. Ona görə mən onların nəzərinə çatdırıram ki, belə ciddi şeylər də var, dövlətin maraqları ilə bağlı. Baxın, orada söhbət ondan gedir ki, Rusiyalı ekspertlər hazırda müzakirə edirlər ki, biz təcili Rusiyanın pilotsuz uçuş aparatlarının puallarının istehsalını sürətləndirməliyik ki, həmin o bayraqdarların hesabına Azərbaycanın əldə etdiyi texniki üstünlüyü tez bir müddətdən qaldıraq. Okhotnik adlı artıq öz puallarını sınaqdan keçirdiblər. Hələlik serialı bir istehsal yoxdur. Amma indi bu saatda onun müzakirələr məxfusi bizdən ötürür ki, o proqram sürətləndirilməlidir. Gecə gündüz o proqramı sürətləndirirlər ki, təcili şəkildə həmin o okhotnik pualları versinlər Ermənistana, bir məsələdə aramızdakı məsafə qapansın. Bizdə Türkiyə istehsalı olan puallar olsun, onlarda da Rusiya istehsalı olan, dediklərinə görə texniki göstəriciləri guya yüksəkdir. Müzakirələr çox ciddi şəkildə ki, həmin bu 30 SM Deməli, təyyarələriçi var. Ondan bir eskadrilyanı artıq satıblar Ermənistana. Məlum oldu ki, onun silah sistemini satmayıblarmış. Ona görə Ermənistan çox şükürər olsun bu dəfə istifadə edə bilmədi həmin silahlardan bizə qarşı. İndi həmin o modernləşdirilmiş suuların, Su-30-ların Ermənistana daha kütləvi satılmasının müzakirələr ki, bax bu da bir variant ola bilər ki, havada Erməni tərəfinin üstünlüyünün yaradılmasından ötrür. Nə demək istəyirəm? Bir də halını cızıram. Bəli, bu gün üçün darmadağın edilmiş, demoralizə olmuş Erməni ordusunu ayağa qaldırıb ondan Azərbaycana qalib gələcək bir ordu qurmaq çətin təsəvvür olunur. Amma ortada qarşıda hələ vaxt var. Onlar bu məsələni bilirsiniz nə vaxta planlaşdırırlar. Ondan da xəbəri olsun Azərbaycan iqtidarının. Deyirlər ki, bizim üçün ən əhəmiyyətli olacaq 5 ilin ərzindəki bu saziş 4 il yarımından sonra, 4 il 3 aydan sonra, artıq 4 il 3 ay qalıb. 4 il 3 aydan sonraki artıq bu sülm əramlarının mandatı uzadılıb uzadılmaması məsələsinə baxılacaq. Ondan qabaq biz elə situasiyanı yaratmalıyıq ki, Azərbaycan heç bu məsələni qaldırmasın. Çünki biz də bundan istifadə edib 1. çalışmalıyıq ki, həmin o mandat müəyyənləşən zaman Azərbaycanın bütün maraqları təmin olunsun. 2 müharibə bitdi, daha bizə nə milli birlik lazım deyil, nə əskər və zabitə qayğı lazım deyil kimi xaviyə düşməmək lazımdır. Ölkənin daxilində yenə də vətəndaş həmrəyliyinin olması üçün, o cümlədən orduya yenə də insanlarımızın və dövlətimizin göz və bəyin baxması üçün proses aparılmalıdır. Və 3 ordunun bundan sonra da müasir silahlarla və heç bir xəsislik edilmədən təminatı həyata keçirilməli idi. Amma mən bu günlərdə bir məlumat eşitdim. Sosial şəbəkələrdə geniş yayılıb, təqsib eləmirlər. Mən çox istəyərdim ki, bu məlumat təqsib olunsun. Çox istəyirəm ki, mən bilirəm ki, mənim çıxışlarıma dövlət rəsmiləri hamısı baxırlar. Kaş ki bu məlumat təqsib olunsun. Amma məni çox narahat eləyir ki, savaş bitər bitməz, hətta Murov və digər öncə fədakı xidmət ediyən zabitlərin maaşlarındakı o artımı aradan qaldırıblar. Yəni Murovda xidmət ediyən zabitlə arxa cəfədə xidmət ediyən zabitin maaş arasındakı fərq qalmayıb. Onlar o ön cəfədə xidmət edənlər 2 qat artıq maaş alırdılar. Əgər bu xəbər doğrudusa çox çox təəssüf. Çox həddindən artıq pis bir addımdır. Heç bir məntiqi olmayan addımdır. Yox, əgər bu yalan məlumatdırsa təkzib eləmək lazımdır və insanları rahatlamaq lazımdır. Ona görə də hesab elirəm ki, ordiya diqqət məsələsi yenə də ön planda olmalıdır. Ordunun silahlanma məsələsi yenə də ön planda olmalıdır və o cümlədən bizim qələbəmizə zəmin yaratmış hərbi qələbəmizə, zəmin yaratmış ölkənin daxilindəki heç olmasa milli məsələlərdə milli birliyin saxlanması və cəmiyyətin peşman edilməməsi, cəmiyyətin sosial zülümlərlə Yenidən indədilməməsi lazımdır.